الله أعبد مخلصا له ديني إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له أشهد أن لا إله إلا الله وحده لا شريك له أشهد أن محمدا عبده ورسوله أما بعد Ümmat üçün müəllimlər silsiləsinə davam edirik. Allahın izniylə İxlas surəsində qalmışdıq. E, buyurur ki: Allah subhanəhu və təala, auzu billahi minə şeytanir rəcim. Bismillahir rəhmanir rəhim. Qul huwallahu ahad. Allahus samad. Lem yalid və lem yuləd və lem yekul lahukufuvan ahad. Yəni bu 4 dənə ayədən ibarət olan, yəni surə də İxlas surəsidir. Yəni həzihi suratu hazihi suratul İxlas. Bu İxlas surəsidir. Tə'dilu sulsul Quran. Quranın 1/3-ünə bərabərdir. Kema sebete bi hadis al Nabi sallallahu aleyhi ve sellem an nebiyyina sallallahu aleyhi ve sellem, e, Peygamber sallallahu aleyhi ve sellem'den necə ki sabit olub ki ennehu Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki e ya'cizu ahadukum an yaqra'a sulüs el fi leyla sizden biriniz bir gecede Kur'an'ın üçte birini okuyabilirsiniz mi? bilersiniz mi Kur'an'ın üçte birini okumağa? Feşakka zelike aleyhim yani sahabelərə bu ağır gəldi. Yəni onlara ağır gəldi. 2 və qalū ayyunā yutriqu zālika yā rasūlullāh. Diki kim onu bacarar yā rasūlullāh? Hər gün Quran'ın 1/3-ünü oxumaq gecə. Faqāla Allāhu l-waḥidu ṣamadun sulūṣal Qur'ānī. 2 Yəni qul huwallāhu aḥad, yəni Allah vahid-ə ṣaməd, yəni bu İxlas surəsi Quran'ın 1/3-üdür. Ha, deməli burada bəzən qardaşlar şikayət elədilər, lakin yəni Qur'an'ın həqiqətən 1/3-ünü oxumaq kimidimi? Biz deyirik ki, var fəzilət, bir də var, məlum həm fədil var, bir də var, yəni fədil cəhətdən ödüyür. Amma qədir cəhətdən ödəmir. Aydın da mı? Yəni məsələn biri desəncə İhlas surəsini oxudu, Qur'an'ın 1/3-ünü oxumuş kimsəsən. O həmin fəziləti verir Allah təala. Çünki Allah Rasul sallallahu əleyhi və səlləm naqsdır bu. Yəni deyir ki, açıq-açıq deyir ki, sizdən biriniz Qur'an'ın 1/3-ünü birini oxumaqdan acizdirmə deyir ki, görə kim kim bacarır ya Rasulullah, deyir ki, kim İxlas surəsini oxuyarsa o bacarar. Yəni deməli naqsdır ki, fəzilət var. Eee sən mə Sūratul İhlās lənnəhə əxlasət li, li bəyānə təvhidil ilmi. Ki İhlās surəsi nəyə görə İhlās surəsi adlanıb? Çünki ilmi təvhidin bəyan etməkdə bu surə xalisdir. Ancaq İhlās, yəni nədən danışır? Təvhidül rububiyə və uluhiyədən. Rububiyə və adva sifətlərdən danışır. Rububiyə və adva sifətlər. Yəni təvhid ilmi. Təvhid elmasıdır? Rububiyə və adva sifətlər. Məsələn Suratul Kafirun. Ayda tosmə Suratul İhlas. İx kafirun surəsi də İhlas surəsi adlanır. Həmçinin. Nəyə görə? Kim deyə? Uluhiyyət. Sant. Uluhiyyə. Yəni o da xalis uluhiyyətdən danışır ona görə. Deməli, Qul huvallahu ehad İhlas surəsi İhlas surəsi nəyə görə adlanıb? Çünki ilmi təvhiddən danışır xalis olaraq. Ona görə İhlas adlanır. Kafirun surəsi ilə İhlas surəsi adlanır nəyə görə? Xalis olaraq uluhiyyətə nailir ona görə. Biri elmi təvhiddir, biri əməli təvhiddir. Ha, hə, yəni rububiyyə ilə ad və sifətlər elmidir, uluhiyyət əməlidir. <coughs> ona görə hətta bir riwayatda gəlir kim İhlas surəsini, e, Kafirun surəsini, Kafirun surəsini oxuyarsa Quranın 1/4-ünü oxumuş kimidir. 1/4-ünü oxumuş kimidir. Yəni əmrlər, qadağalar, uluhiyyət təvhidi Yaxşı, Qulhu Allahu Ahad. Deyək ki, o Allah ehaddir, təkdir. Ey mutefarridun, yəni təkdir. Subhanahu ve Taala. La nidda lahu. Allah Taala heç bir şəriki yoxdur. La fi esma'ihi və sifatihi və la fi rububiyyetihi və la fi uluhiyyetihi. Nə adlarında, nə sıfatlarında, nə rububiyyəsində, nə uluhiyyəsində onun heç bir şəriki yoxdur. Yəni ehad demişdik nə idi? ahad wow. vahid nə ahadun fi al-qanayl yox <laughs> sən sən para klasik yəni bax ahad ahad <laughs> nəfi cəhətdən daha bəlağətlidir daha yəni bəlağətlidir yəni əblaqdır nəyə görə desən ki leysə ahadun fi ddar desən ki otaqda heç kim yəni evdə heç kim yoxdur deyə bilmirsən leysəl vahidu fi ddar desən ki leysəl vahidu fi ddar bir nəfər yoxdur yəni bəlkə iki nəfər var Aydındır mı? Yəni o yolla yəni, dil. Yəni. Ona görə vahid isbat cəhətdən istifadə olunur. Allahu el-Vahid. Allah vahiddir. Yəni Allahın adlarından biri vahiddir. Yəni həqiqətən təkdir Allah təala. Yəni vahid ədədin başlanğıcıdır. Amma əhəd ədədin başlanğıcı deyil. Aydındır o? Yəni əhəd nəfidə daha güclüdür, vahid isbatda daha güclüdür. Həm də həmçün Əhəd dedik ki, saydan qırılıb. Demirsən, Əhəd islənin, səlasə. Yəni 1 2 3. Ha, dönə. Düzü başıradə Sibawayh Rəhiməhullahtdi, yəni Xəlil, Xəlisibawayh müəllimi. O desə də ki, Əhədin əsli 1-dir, amma yenə də yəni əsl olan, yəni məsələdə ihtilaf var. Daha doğrusudur ki, işlənmir belə. Allahu alam. Əsürə dedik ki, Allahu Samed. Əs-Samed, yəni el-kamil fi asma'ihi va sifatihi as-samad deməkdir isimlərində və sifətlərində kamil olan el-kamilu fi su'dadihi va nu'utihi ehtiyacsızlığında ucalığında yəni kamil olan sifətlərində kamil olan as-samad həmçinin mənalarından ellazi tasmadu ilayhi al-xalaiqu bütün məxluqat ona muhtacdır bütün məxluqat Allaha muhtacdır. Təfzuu fi hajatihha. bütün ehtiyaclarını Allaha nəylər? arz edirlər, Allah'a yönəldirlər. Yəni bu şeydə Allaha muhtacdılar. Fa fihi dilalatu ala ghina Allah an jamiil makhluqati. Burada yəni Allahın bütün məxluqatlardan ehtiyacsız olmağına nə var? dəlil var. diləhlə var, yəni işarə var. Yəni Allah təala heç bir məxluqata ehtiyacı yoxdur. Digərlisə gəlib ki, ya bin adam. Eee, yo, ya ibadət. Ya ağa ibadə, sizdən hamınız bütün insanlar, əvvəlləkilər və axırıncılar, insanlarınız və cinləriniz, hamınız di ən təqvalı kişinin qəlbi kimi olsaz, deyir, mənim mülkümə heç nə artırmaz, deyir. deyir Ey qullarım, əgər sizdən əvvəlləkiləriniz və axırınclarınız, insanlar və insanlarınız və cinləriniz ən facir, ən günahkar kişinin qalbi kimi olsaz, hamınız bir nəfər kimi. Yenə də mənim hükümümdən heç nə azalmaz. Deyir, ey insanlar, siz ey qullarım, siz hamınız insanlar və cinlər, əvvəllər və axırıncılar, hamınız bir yerə yığılıb məndən bütün ehtiyaclarınızı istəsələr, sonra mən onlara deyə, o ehtiyacları versəm də mənim hükümümdən heç nə azalmaz. Yalnız iyni dənizə batırıb çıxaranda nə qədər azalarsa o qədər azalar. Nə qədər çıxar. Yəni Allahın mülkündən heç nə azalmaz. Yəni Allah Tala Xaliqdir. Yəni heç nə azaltmır onun gücündən. E, yəni ona görə məxluqata Allahdan ehtiyacı yoxdur. Və, e, və həmçinin As-Samad e, Allah təa qudretinin, yəni kamilliyinə dəvət eləyir. Bütün məxluqatın Allaha möhtac, fəqir olmasına dəvət eləyir. Və annaha tasmudu ilayhi tasta'iluhu hər kull hajatı, yəni bütün məxluqat bütün ehtiyaclarında Allaha möhtacdır. Hətta ayaq üstə qalmaqlarında. Hər şeyin ayaq üstə qalmağın, var olmağı kimə bağlıdır? Allah təalaya bağlıdır. Ona görə duada deyir: Ya Hayyu Ya Qayyum, bi rahmatike astaghees, və la tukin ila nafsi tarfa ta'in. Ki Ya Hayyu Ya Qayyum, ey daimi yaşayan, ey idarə edən Rəbbimiz, ki biz, biz Bir rahmetinə istəğis. Sənə rəhmətinlə səndən yardım istəyirik. Yəni bizim səndən başqa yardım el, yəni eləyəcəyimiz yoxdur. İstighasa odur yəni şiddətli vaxtda yardım istəməkdir. Deyir ki bizi göz qırpımı belə öz başımıza buraxma. Əgər Allahutaala bir kəsi göz qırpımı özbaşına başı buraxsa, Allah qorusun məxfullar insan. O gördü ki, "Ləqina laha anhu tarfat ayn." Bütün məxluqatlar bu, bütün məxluqatlar göz qırpımı belə Allahdan möhtacsız deyillər göz qırpımı belə. Ə və min əhdiyətih və samadiyətih və kamalihi subhanahu Allah təalanın təkliyi qulhu Allah ehad samadiy hissə heç kimə məhbud olmamasına görə onun kamilliyinin uca olmağına görə heç bir noksanı olmadığına görə ləmmə yəlid və ləmmə vəladə nə doğulmuyor nə də doğmuyor nə də onun övladı yoxdur nə də o kimisə övladı deyil ehtiyacı da yoxdur ona. Aydın olun, əksinə ona möhtacdılar. Övlada ehtiyacı yoxdur. Hanım, Allah övlad nisbət eləmək, Allahı naqisləşdirməkdir. Nəfyun <laughs> lil-asli wal-fer'a. Dəki əsli və budağı nəfyi elədi. Yəni nə ata deyil, nə oğul deyil. Ata əslidir. Oğul faradadır, yəni budaqdır. Yəni heç birinə ehtiyacı yoxdur Allah təala. Və taqaddəs an zalik. <laughs> Ondan Allah təala müqəddəsdir. Yəni, ona möhtəyət mühtac möhtacı yoxdur. Yəni burada nədir? Nəf Nəfi necədir? Nəfi. Ləmiyyə də varam yülətdə. Nəfi necədir? Təfsillatla, Əhsən. Təfsillatla. Nəyə görə təfsillatla nəfi gəlib? Hansı ki, o ümumi, yəni Qurandan böhtan atmışdılar. Əhsən. Böhtan atmışdılar. Allaha böhtan atmışdılar. Yəni sən Allaha böhtandır. Övürcə nisbət eləmək, övladınsa elə. Allaha böhtandır. Böhtana cavab olaraq nəfi, yəni inkar təfsillatla gələ bilər. Ay, yoxsa ki, yəni başlanğıcda təfsilatla inkar gəlmək nədir? Yəni tərifə də az eləmir, tərif deyil, məzəmmət. Amma cavab olaraq olar. Məsələn, sən kimsə, sən 80 məcnunsansan, sən məcnun deyiləm. Aydın omu? Yəni sən də inkar edirsən. Və lem yakullahu kufwan ahad. Və fikir verin, birinci gəldi təfsilatla nəfi, sonra yenə əslə qayıtdı qaydəsi idi ki, və lam yakullahu kufuwan ahad. Yəni nə, nəfiyincə gətirdi bu cümlə ümumiyyətlə, Mo Əhsan şeyx. Yəni ümumi olaraq gətirdi. Dedi ki, onun heç bir tayi bərabəri yoxdur. Yəni la lə məsilə lehu və la lə nidlə lehu və la samiyə lehu. Dedi ki, onun heç bir bənzəri yoxdur. Onun heç bir şəriki yoxdur, onun heç yəni e, səmiyə leh, yəni onun heç bir tayi bərabəri də yoxdur. Yəni utanə zəh utanə zəh ani misal və nid və nəsir. 3 dənə şeyi özündən dəf elədi. Misal. Ya yəni, tay bərabər, bənzər olmamaq, nid şərhi olmamaq, bənzər olmamaq. Bə, yəni misal bənzəri yoxdur. Şərhi yoxdur, heç oxşarı da yoxdur. Yəni bir var, misal, yəni onun kimisi, onun kimisi yoxdur. Bir var, bənzəri yoxdur. Birə var, şərhi yoxdur. Aydın omu? Yəni ola bilər ki, biri misil, yəni onun kimisini inkar eləyər, amma bənzərini inkar edə bilməz. Deyil, yox, bənzər də yoxdur heç. Ona yaxındura bilməzs yani. Heç heç bir şey bənzərlikdə. Ona <laughs> görə ki, valləm yaqula ku fana had, onun heç tayı bərabəre yoxdur. Vəllahu təala a'la və a'lam. Allah bilir.